İnvest Akademiyaya xoş gəlmisiniz. Sizinlə mən Fərid Əbdülzadə və bu günləri varlı olmağın yollarını danışacağıq. Maliyyə bazarında çoxlu investisiya alətləri var. Hər bir alətin güclü və həmçinin zəif tərəfləri var. Biz hər bir barəsində sizə ətraflı məlumat verəcəyik. Siz nümunələr əsasında bu alətlərin hansının sizə uyğun olmasını görəcəksiniz və ya əksinə, sizə uyğun olmamasına şahid olacaqsınız. Hər şey sizin risk portfelinizdən asılıdır. Öncəki buraxışlarda biz sizə artıq depozit və istiqraz kimi investisiya məhsullarını nəzərdən keçirmişdik. Bu günləri biz səhmin nə olduğunu öyrənib və onunla necə gəlir əldə etməyini öyrənəcəyik. Videonu sona qədər izləyin və siz səhmlərin növlərini, onların hüquqlarını verməsini və sahiblərə necə gəlir gətirməsini öyrənəcəksiniz. Səhm, səhmdar cəmiyyəti və ya emitent şirkət tərəfindən buraxılan qiymətli kağızdır. Şirkətin səhmlərini əldə edən hər bir investor həmin şirkətin sahiblərindən birinə çevrilir. Məhz səhm investor şirkətin balaca belə olsa payının sahib olmasını təsdiq edir. Ümumi desək, hər ikisi qiymətli kağızların növüdür. Amma hər birinin fərqli xüsusiyyəti və təyinatı var. Səhm ilk növbədə biznesdə bir pay deməkdir. Səhm alaraq investor şirkətin gələcək gəlirlərindən pay, yəni dividendlər əldə edir. Həmçinin şirkətin uğurlu fəaliyyəti əsasında səhmlərin dəyəri arta bilər və səhmləri satdığı halda onlar investora əlavə gəlir gətirə bilərlər. İstiqraz isə bir borc öhdəliyidir. Şirkət investordan müəyyən məbləği borc qismində götürür və onun əvəzində istiqraz təqdim edir. Və orada məbləğin hansı müddətə tam geri qaytarılacağı qeyd edir. Şirkət borcu qaytardığı müddətdə investora kupon deyilən faizlər ödəyir. Səhm sahibinə nə kimi üstünlüklər verir? Çox güman siz qərar verən paket ifadəsini eşitmisiniz. Adətən kinolarda mənfi personaj şirkətin 50% və üstəgəl bir səhmini əldə etmək üçün hər bir üsula əl atır. Bununla personaj şirkətə tam sahib olmasa belə, şirkəti idarə etmək üçün kifayət qədər səhmlər əldə edir. Lakin siz hətta qərar verən paket almasanız, adi bir səhm belə sizi şirkətin səhmdarı edir və müəyyən hüquqlar verir. Bu əsas hüquqlar bunlardır. Səhmdarın iclasında səsvermə hüququ. Bununla siz şirkətin idarə etməsində iştirak edəcəksiniz. Dividend əldə etmə hüququ. Yəni şirkətin əldə etdiyi gəlirin sizə düşən payınızı alırsınız. Şirkət ləğv olunduğu zaman onun əmlakını əldə etmə hüququ. Səsvermə hüququ niyə vacibdir? Çünki bütün vacib qərarlar məhz səhmdar iclasında qəbul olunur. Həmçinin şirkətin ləğv olunmasına və yenidən təşkil olunmasına dair qərarlar. İlin sonunda əldə olunan gəlirin taleyi məhz bu iclası təyin olunur. Bu vəsait ya biznesin inkişafına yönəlilir, ya da müəyyən qismi dividend ödənişlərinə gedir. Səhmlərin hansı növləri var? Səhmlər adi və imtiyazlı olurlar. Onların arasında fərq məhz iki əsas hüquq seçilir. Səsvermə və dividend əldə etmə hüquqları ilə. Adi səhmlər demək olar ki, ən çox yayılan səhm növüdür. Onlar səhmdar iclasında hər zaman səsvermə hüququ verirlər. Lakin dividendlər üzrə heç bir zəmanət yoxdur. İmtiyazlı səhmlər. Öncədən müəyyən olunmuş dividend məbləği ilə seçilirlər. Adətən bu məbləğ şirkətin gəlirinin müəyyən faizi olur. Səhmin sahibi səsvermədə yalnız ötən il üçün müəyyən olunmuş dividendləri əldə etmədiyi halda iştirak edə bilər. Səhmlər görünüş necə olur? Ümumi desək, heç cür. Film və bədii əsərlərdən yaranan stereotipə əsasən, səhmlər böyük gerbi olan bir blank təsəvvürü yaradır. Lakin indiki zamanda ümumiyyətlə heç bir sənəd üzərində olmur. Yalnız elektron formatda olur. Qiymətli kağızların uçotu necə aparılır? Qiymətli kağızların uçotu xüsusi depozitar və qeydiyyatçı təşkilatlar tərəfindən aparılır.
Əgər sizin qiymətli kağızlar depozitlər təşkilat tərəfindən aparılsa, o zaman sahib olma hüququ depo hesab üzrə çıxarışlar ilə təsdiqlənir. Uçot qeydiyyatçı təşkilat tərəfindən aparılan zaman siz sahib olma hüququnu təsdiqləmək üçün qeydiyyatçı şəxs hesab üzrə çıxarış sorğulamalısınız. Sizin aktivləriniz etibarlı idarədən tərəfindən təmizlənirsə, səhmlərinizi həmin idarədənin depo hesabında və ya qeydiyyatçı təşkilatda olan şəxsi hesabında saxlanılır. İstiqrazlara həsr olunan öncəki buraxışda Bəxtiyar yadınızdadır. Bəxtiyarın hamı kimi sahibkar dostları var. Onlardan biri Bakıda bir neçə restoran sahibi olan Elçindir. Bəxtiyar Elçinə müraciət edərək onun biznesinin bir hissəsini satın almaq istədiyini bildirib. Bunu edərək o hazır biznesin pay sahibi ola bilər və gəlirdən müəyyən faiz əldə edə bilər. Elçin isə öz növbəsində biznesinin bir qismini satışından gəlir əldə edə bilərdi. Səhmlər də təxmini belə işləyirlər. Siz şirkətin qiymətli kağızını əldə edərək şirkətin payına sahib olursunuz. Sahib olduğunuz səhmlərin sayı artdıqca şirkətdəki payınız da artır. Səhmlərin sayında asılı olmayaraq onların sahibi şirkətin səhmdarı hesab olunur. Səhmləri alaraq şirkətin idarəsində iştirak etmək olar. Lakin səhmlər əsasən gəlir məqsədi ilə əldə edilir. Dividend hesabına. İlin yekunlarına əsasən şirkət gəlir əldə etdiyi zaman və səhmdar iclasında bu gəliri bütün səhmdarlar arasında bölüşməsinə dair qərar alındıqda, hər bir səhmə görə siz dividend əldə edəcəksiniz. Lakin sizin gəlir əldə edəcəyiniz heç kim zəmanət verə bilməz. Əgər şirkət ili gəlirsiz başa vursa və ya iclas gəliri bölüşməmək qərarı versə, siz dividend belə əldə etməyəcəksiniz. Bu risk hər bir investisiyasının bir hissəsidir. Səhmlərin dəyəri artması hesabına. Siz səhmləri alıb, onun gələcəkdə qiymətinin qalxmasını gözləyirsiniz. Bu zaman siz onları satıb və qiymətdə olan fərqdən gəlir əldə edirsiniz. Amma unutmayın ki, siz əlavə xərcləriniz də olacaq. Depozitlər və ya qeydiyyatçı şirkətin xidmətləri, brokerin komissiyası və gəlir vergisi. Bundan əlavə, siz nəinki gəlir əldə etməyə və həmçinin pullarınızı itirə bilərsiniz. Misal üçün, səhmlərin qiyməti düşə bilər. Bildiyiniz kimi, qiymətli kağızlar bazarında heç bir zəmanət yoxdur və ola bilməz. Amma risk hər zaman var. Dividendlər üzrə qazanca və ya səhmlərin dəyərinin artmasına öncədən zəmanət vermək mümkün deyil. Bunu yalnız təxmin etmək olar. Birjada nə olacağını heç kim bilmir. Bu səbəbdən səhmlərin dəyərini qalxıb etməsini çox az proqnozlaşdıra bilən prosesdir. Lakin onu idarə etmək olar və hətta lazımdır. Səhmin dəyəri hətta sıfıra belə enə bilər. Misal üçün, 2020-ci ilin mart ayında COVID-19 səbəbindən demək olar ki, bütün avia uçuşlar dayanmışdılar. Əlbəttə ki, avia şirkətlərin biznesinə ciddi ziyan dəymişdi. Səhmlərin dəyəri kəskin endi və qayda olaraq səhmdarların pulları da azaldı. Və bu son deyil. Səhmlərin dəyəri həmçinin valyutanın davranışından, rəqiblərin uğurlarından, qəbul edilən qanunlardan, siyasi konfliktlərdən və daha çox faktorlardan asılıdır. O halda ki, şirkət öz biznesini böyüdür, səhmlərin dəyəri də artır. Şirkətin gəliri olmayanda isə əksinə, səhmlər də öz dəyərini itirirlər. Dediyimiz kimi, əgər Bəxtiyar səhmlərə qazanmaq istəyirsə, onun iki yolu var. Qiymətin fərqində. Misal üçün, Azsamand səhmini 22 manata alıb və sonra qiyməti 35 manata qalxdıqda onu satıb 13 manat gəlir əldə etmək olar. İkinci üsul şirkətin gəlirindən pay almaqdır, yəni dividendlər. Növbəti misalda ətraflı izah edəcəyəm. Bəxtiyar səhmlərinin sahib olduğu Azsamand şirkətinin çox uğurlu ili oldu. Şirkətin gəlirləri 100 milyon manat oldu və iclasın qərarı ilə bu məbləğin 40%-i səhmdarlar arasında dividend kimi bölünəcək. Şirkətin ümumi 1 milyon səhmi var və hər bir səhmə 40 manat gəlir düşür. Bəxtiyar səhm sahibi olsa belə, dividend almaq üçün iki əsas şərt olmalıdır.
Birincisi, şirkət mütləq gəlirli olmalıdır ki, həmin gəlirdə dividend versin. İkincisi, səhmdarların iclasında uyğun qərar verilməlidir. Şirkətlər niyə səhmlər buraxır? Qeyd etdiyimiz kimi, investorlar səhmləri qazanc məqsədi ilə alırlar. Bəs şirkət nəyə görə öz biznesinə kənar adamlar ilə bölür? Bu zaman biznesin bir neçə səbəbi ola bilər. İnkişaf üçün vəsait cəlb etmək, şirkətin bazar dəyərini müəyyənləşdirmək və tam və ya qismən öz sərmayəsini geri qaytarmaq. Səhmləri harada almaq olar? Bunun iki üsulu var. Birja vasitəsilə və birjadan kənar. Birjada alqı-satqı daha şəffaf baş verir. Səhmləri və digər qiymətli kağızların qiymətləndirilməsi rahat müşahidə etmək olar. Birjadan kənar alqı-satqı etdiksə isə qiymətlər bazar ilə müqayisədə daha ucuz olmaq riski var. Birjada əməliyyat etmək üçün sizə professional vasitəçi lazım olacaq. Bu vasitəçi broker və ya etibarlı idarəedici ola bilər. Hər birinin mütləq şəkildə fond bazarında işləmək üçün lisenziyası olmalıdır. Vasitəçilər ilə iş barəsində biz sizə növbəti videolarımızın birində danışacağıq. Qeyd etmək istərdim ki, əgər sizin hər hansı bir sualınız olsa, rəylərdə onu yaza bilərsiniz və bizim həmkarlarımız mütləq sizinlə əlaqə yaradıb hər bir sualınızı cavablandıracaqlar. Və hər zaman yadımızda investisiyanın əsas qanunu saxlayaq. Risk artdıqca gəlir də artır. Və əlbəttə ki, yüksək gəlir olan zaman yüksək risk olur. Qiymətli kağızlar vasitəsilə gəlir qazanıb və mövcud risklər haqqında ətraflı məlumat almaq üçün bizim kanalımıza abunə olun. Əgər siz fond bazarının ətraflı öyrənmək və investor üçün vacib bütün məlumatları əldə etmək istəyirsinizsə, mütləq bizim Telegram kanalımızda Invest Akademiya izləyin. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti görüşlərə qədər.